Yeri gelmişken, Rusiyada terror aktı törətməkdə şübhəli bilinən 4 nəfər barəsində məhkəmə qərarı ilə 2 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. Bu barədə Rusiya kütləvi informasiya vasitələri məlumat yayıb. Məlumata görə onlar ömürlük həbs cəzasına məhkum oluna bilərlər. Rusiya paytaxtının Basmanlı məhkəməsində martın 22-sində Moskva vilayətinin Krasnogorsk şəhərindəki Krokus City Hall konsert salında terror aktını törətməkdə şübhəli bilinən 4 şəxsə qarşı Rusiya Cinayət Məcəlləsinin 205-ci maddəsi ilə insan tələfatı ilə nəticələnən terrorçuluq fəaliyyəti üzrə cinayət işi açılıb. Bildirilir ki, 4 şəxsin hamısı Rusiyada yaşayan və işləyən Tacikistan vətəndaşlarıdır. Beləliklə qanlı terror aktını törətməkdə təqsirləndirilən 33 yaşlı Dalerjon Barotovich Mirzoyev, 30 yaşlı Said Akrami Murad Ali Racab Ali Zauda, 26 yaşlı Şamsiddin Faruduni ve 20 yaşlı Muhammad Sobir Zakir Jonovic Faizov barəsində məhkəmə qərarı ilə 2 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. Qeyd edək ki, hazırlıq dinləmələri qapalı keçirilsə də, onların hamısı məhkəmə zalında mətbuata təqdim edilib. Kadrlarda ən çox diqqət çəkən məqam şübhəlilərin hamısının bədənlərində, xüsusilə baş nahiyələrində gözə çarpan döyülmə və xəsarət izləri olub. Hətta onlardan biri məhkəmə zalına əlir arabasında getirilib. Rusiya kütləvi informasiya vasitələri ittihamname oxunduqdan sonra şübhəlilərdən üçünün elə məhkəmədəcə öz günahlarını etiraf etdiklərini bildiriblər. Xatırladaq ki, Krokus City Hall'dakı piknik qrupunun konsertinə gələn tamaşaçıları güllələyən və daha sonra konsert salında yangın törədərək hadisə yerindən qaçmağa çalışan terrorçuların qurbanlarının sayı 137 nəfər olub. Daha 180 nəfər yaralanıb və yanıq xəsarətləri alıb.